Да, мы признали Карабах в составе Азербайджана. Bəli, biz Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanımışıq. Amma biz bunu Rusiya ali rəhbərliyinin 2 dəfə açıq şəkildə danışığından sonra etdik. Siz xatırlayırsınız, biz bu haqda danışmışdıq. Ermənistanın baş naziri Nikol Paşinyan Moskvada Rusiya prezidenti Vladimir Putinlə keçirdiyi görüşdə regionda sülhün qalıcı olması ilə bağlı açıqlamalar verib. Kremldə baş tutan danışıqlar zamanı Paşinyan Ermənistanda Qarabağ hərəkatının artıq dayandırılmalı olduğunu vurğulayıb. Sitat: "Mən artıq Ermənistanda açıq şəkildə bildirmişəm ki, biz Qarabağ hərəkatını davam etdirməməliyik. Çünki Ermənistan və Azərbaycan Alma-Ata bəyannaməsi çərçivəsində bir-birinin suverenliyini və ərazi bütövlüyünü tanıyıblar." Paşinyan deyib ki, Yerevan Qarabağı Azərbaycanın tərkib hissəsi kimi rəsmən tanıyıb və bu fakt Rusiyanın ali rəhbərliyi tərəfindən də dəfələrlə qeyd olunub. Görüşdə tərəflər həmçinin Rusiya-Ermənistan strateji tərəfdaşlığı, Cənubi Qafqazda nəqliyyat və logistika layihələrinin inkişafını müzakirə ediblər.